İki. Axtarın. İki haradadır? Qabdan gizlət üstünü. Qabdan gizlət. Aha. 10. 10. 9. 9. İsmail özün tap, ona baxma. 9 haradadır? 9. O neçədir? Gizlətdiyiniz neçədir? O neçədir İlqarə? İlqarə o neçədir? İsmail o hansı ədəddir? Gizlətdiyin. O 7-dir, 7. 9-u tapın. 9. 9 haradadır? O 6-dır. 9. Aferin İsmail. 9-u tapdın. Tap İlqarə 9-u. Aha. 3. 3. Aferin İsmail. 4. Aferin İsmail. Aferin İlqarə. Sen de düz tapmışsın. 5. 5. Aferin İsmail. İlqarə səhv göstərdi. 1. 1. 1 hardadır? 1 hardadır? 1. Öz yerinə bax. İsmail öz kağıdına bax. İsmail öz kağıdına bax. Səhv göstərmisiniz. İlqarə sən düz göstərmisən. İsmail 1 hardadır? Aha. Aferin. Keçin əyləşin. Vəfadan ümid gəlir. 8. 5. 5. Aferin Vəfa. 2. 6. Aferin Vəfa. 4. Orada. 10. 3. 2. 8. 7. 1. Aferin Ümit. 9. Aferin Ümit. 6. Ne oldu ay Vefa? 10. Aferin herkese. Keçin eləşin. Kübradan Səma yarışır. Yes, götürün Əlizəm. 1. 2. Aferin Kübra. 3. Aferin. 4. Aferin Səma. 5. 6. 6. Səma düz göstərmişdin də. O 9-dur. 7. 8. 9. 10. Aferin. Aferin size. Eyleşin. Buyurun. Hanımla Murat. Yarışın göre hansı daha tez tapırsınız ədədləri? Hansı tanıyırsınız? 1. 1 haradadır? Hanım ora bak da bir axtar da orada gözəl. Ay sağ ol orada tap. 1 2 2 hardadır? 2 hardadır? 2 O 3'tü Murat. 2 hardadır? Hanım 2 hardadır? Bak ora. O 9'du. 10'du. 4'tü o İlqar, Murat. 3 haradadır 3. Siz ədədləri tanımırsınız. Dərsi dinləməmisiniz. Evdə oxumamısınız. Olar belə. Olar hanım belə. Hanım. Olar belə. Neynəmək lazımdır? Hə? Oxumaq lazımdır. Murad. Oxumaq lazımdır. Evdə nə iş görürdün? Niyə öyrənməmsən? Öyrənməm. Anam.
Ne? Anan koy mu? Anan ne deyir? Oxuma deyir. Bəs nə et? Oxuyuram, qoymur. Ha, anan qoymur oxumağa. Nə deyir? Nənəm qoymur. Səs salır, onu oxuyamıyor. Ha, nənən səs salır. Sizdə kim səs salır, ay xanım? Bacım. Bacım. Yaxşı, əyləşin.